Dəfələrlə 112 xidmətinə fövqəladə hallara müraciət eləmişəm. 961 xidmətinə, lakin buna baxmayaraq heç bir tədbir görmürlər. Bunu da Fövqəladə Hallar Nazirliyinin göz yummağının məqsədi odur ki, Bazar Göygöl rayonunun keçmiş icra başçısı Arif Seyidovundur. Kanalımıza müraciət edən Gəncə şəhər sakini Avtandil İbrahimov bildirir ki, Gəncə şəhərində Şəhidlər Xiyabanının arxasında qanunsuz şəkildə mal bazarı qurulub və bazar isə Göygöl rayonunun keçmiş icra başçısı Arif Seyidova aiddir. O əlavə edir ki, Fövqəladə Hallar Nazirliyinin baş verən qanunsuzluqlara göz yummasına səbəb Arif Seyidovun Göygöldə yerləşən bir qisim əraziləri Fövqəladə Hallar Naziri Kamaləddin Heydərova verməsi olduğunu iddia edir. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq adı çəkilən şəxslərin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən burdan Azərbaycan Ali Komandanı İlham Əliyevə səslənirəm. Gəncə şəhəri. Mal bazarı düz Şəhidlər Xiyabanının böyrüdür, Şəhidlər sel yolunun ağzıdır. Hər möhkəm yağış yağdıqda oradan sel gəlir. Dəfələrlə cəmaatın malını, qoyunu bazarda satmağa gətirərkən sel aparıb. Bir də bazarını yeşələndirmək məqsədi ilə bazarın böyrünü qazıblar. 30 metrə hündürlüyündə bəzi 250 metrə yer belə qazıqlar, 30 metrə bəzi yerdə 30 metrə, bəzi yerdə 5 metrə. Onun arxa tərəfi də qəbirsanlıqdır, Şəhidlər Xiyabanıdır. Şəhidlər Xiyabanıdır. Bir də cəmaatın hörüş yeridir. Oradan xalqın balaları düşüb ölsə, yəni heç kim cavab verəcək? Bazar müdiriyyəti heç bir agrajdeniya qoymadan, xəbərdarlıq işarəti qoymadan oranı qazıblar. Dəfələrlə 112 xidmətinə fövqəladə hallara müraciət eləmişəm, 102 xidmətinə, 961 xidmətinə, lakin buna baxmayaraq heç bir tədbir görmürlər. Bunu da Fövqəladə Hallar Nazirliyinin göz yummağının məqsədi odur ki, Bazar Göygöl rayonunun keçmiş icra başçısı Arif Seyidovundur. Arif Seyidov Göygöl Üçtəpə kəndinin təpələrini Fövqəladə Hallar Naziri Kamaləddin Heydərovun Cilan Holdinginə verdiyi üçün Fövqəladə Hallar Nazirliyi də bazarda o qanunsuzluqlara göz yumur. Başqa vaxtı bunu bir sıradan vətəndaş eləsə, Fövqəladə Ekologiya Naziri tökülüb gələr. Xahiş edilən bir tədbir görün. Bir belə də öz başınanıq monopoliya qanunsuzluq olmaz.